əvvəlcə meydana Qazaxıstan idmançısı İlyas Əzizov Yegor Şaramkov, bəli, Yegor Şaramkov dəvət olunur. Ben Kunst. Doğrudur, siyahıda onun adı birinci göstərilir. Sloveniya idmançısı. Yegor Şaramkovdan sonra Yuri Yemelyanov və Nazar Çepurnu meydana dəvət olunacaqlar. Amma budur, bəli, indi dəstəkli adda Çin idmançısı Chongqing Lu hərəkətlərə başlayır. Ümumiyyətlə, Çin gimnastları son 10-12 il ərzində, mən deyərdim, bəlkə də bir qədər çox, 15-16 il ərzində gimnastika yarışlarında çox zəngin ənənələr qazanırlar. Yüksək nailiyyətlər əldə ediblər. Bəli, olduqca yaxşı icra edirlər. Həmçinin idmançı çıxışına yaxşı baxışlasa belə Diqqət yetirin, ayaqları da ata toxunmur. Bəli, lakin ancaq artıq bir dəfə eniş edib alətdən, bu hansı ki dəstə üzərində mürəkkəb hərəkətlər birləşməsi yerinə yetirirdi. Və yəqin ki, bu çıxışın bu qədər yaxşı alınmasında idmançının çəkisinin də müəyyən bir rolu var. Adətən mütəxəssislər ehtimal edirlər ki, idmançının çəkisi nə qədər az olsa, onun qollarına, biləklərinə də bir o qədər az güc-qüvvə düşər və hərəkəti yerinə yetirmək də daha rahat olar. Təbii ki, idmançılar öz çəkilərinə də nəzarət etməlidirlər. Çin idmançısı Chongqing Lu'nun dəstəkli adda hərəkətlərinin təkrarını görürsünüz. Ara sıra onun bu kompozisiyasında müəyyən xətalar da müşahidə olunur. Bu da ilk növbədə nədən ibarətdir? Artıq keçdi. İdmançı bəzən ayaqlarını xeyli aralayır və mütənasibliyə diqqət yetirmirdi. Görünür, bu da müvazinəti saxlamaq məqsədi ilə edilirdi. ...11,566